Seçki kampaniyası ile bağlı sizin müşahidələriniz, İstanbul meri Ekrem İmamoğlu'ya hücum, müxalifət güya darbe edəcək kimi ittihamlar, Türkiye'de dinç seçkinin karşı durmaya böyümək narahatlığını paylaşırsınız mı? Sevinç Hanım, əvvəla Türkiyədə son illərin ən rəqabətli seçkisi keçirilir. Və bu rəqabətin belə sərt olmağından Türkiyə hələ ki bu günə qədər ancaq qazanır. İlk növbədə xalq qazanır. Çünki iki böyük qüvvə bir-biri ilə xalqın rəqabətini qazanmaq uğrunda ciddi kəskin mübarizə aparır. Və müxalifətin vədləri artdıqca hökumət tərəfindən də konkret addımlar atılır. Və nəticədə, deməli, pensiyaların miqdarı, sosial müamilətlərin miqdarı artırılır. Pensiya qanunvericiliyi xalqın xeyrinə yaxşılaşdırılır. Vergi qanunvericiliyi xalqın xeyrinə yaxşılaşdırılır. Kiçik və orta sahibkarlığı üçün çox sayılı güzəştlər edilir. Kənd təsərrüfatı üçün xüsusilə bütün sektorlar üçün güzəştlər edilir, demək olar ki. Məmurların pensiyası ilə bağlı, əmək haqqı ilə bağlı xalqın xeyrinə addımlar atılır. Dövlət tənzimləmələri sadələşdirilir. Hökumətin idarə etməsi sadələşdirilir. O cümlədən bu sonuncu zəlzələdən zərər çəkmiş insanlara doğru həm hökumət tərəfindən addımlar artır, həm müxalifətin vədləri artır. Yəni bu sərt rəqabətdən hələ ki bu günə qədər Türkiyə xalqı yaxşıca istifadə edir. Bu rəqabətdən qazanan Türk xalqıdır. Türk xalqı və dövləti bu rəqabətdən bu günə qədər həm də ona görə faydalanır ki, bir daha bütün dünyaya nümayiş olunur ki, bütün kəm-kəsirinə rəğmən, bizim də proqramlarımızda bu barədə danışmışıq, deməli, Azərbaycan cəmiyyəti bu məsələləri çox uzun müddət müzakirə edib, əlbəttə ki, Türkiyə demokratiyasında müəyyən çətinlikləri var. Amma bütün çətinliklərinə, məhdudiyyətlərinə rəğmən, bu seçki kampaniyası bütün dünyaya göstərir ki, bu coğrafiyada, Avropadan kənar, Asiyanın qalan hissəsində, bu müsəlman Türk aləmində hər bir halda yenə də ən inkişaf eləmiş dövlət quruluşu, ən azad rəqabət hələ də Türkiyədədir. Bu baxımdan açığı bugünə qədər ki, bu sərt rəqabətin mən Türkiyənin bundan qazandığını düşünürəm. Hamı gördü ki, seçkilərə bir neçə gün qalıb. Amma heç kim bilmir seçkilərin nəticəsi necə olacaq. Əlbəttə ki, onu da vurgulamaq lazımdır ki, hər iki tərəf gerçəkdən də çox böyük siyasi bacarıq nümayiş etdirir. Əslində, mümkün olanın maksimumunu hər iki düşərgə nümayiş etdirir. Gəlin, bir qısaca onların üzərindən keçək. Baxın, hazır ki, Prezident Erdoğanın rəhbərliyi elədiyi siyasi komanda 21 ildir ölkəni idarə edən bir komandadır. 17 seçkidən keçib. Yə, bu gündə əleyhinə çox saylı tənqidlər var. Çox saylı tənqidlər var. İstər istəməz 21 il iqtidarda olan bir qüvvəyə qarşı çox saylı tənqidlərin olması da hamısı təbiidir və başa düşüləndir. Amma bu qədər üzərinə tənqidlər gəlir. Amma biz hamımız görürük ki, bu gündə meydanlarda, xalq nəzdində çox böyük bir güc nümayişi var. Bugünkü iqtidarın özü tərəfindəndir. Və əgər hətta o nəzəri cəhətdən seçkini uduzacaqsa da bir neçə faiz səslə uduzacaq. Amma Türkiyə toplumu demək olar ki, yarı-bayarı bölünüb. O bir tərəfə baxaq, müxalifət tərəfdən. Kemal Qılıcdaroğlu müxalifətin vahid namizədi, müxalifət adına mümkün olan hər şey edir. Bu günə qədər Türkiyədə mümkün olmuş ən böyük birliyi yaradıb, ən böyük koalisiyanı yaradıb, ən müxtəlif qüvvələri, solçularla sağçıları, uzun zaman separatizmi dəstəkləyən qüvvə ilə millətçiləri, hamını öz bayrağının ətrafına, öz ətrafına toplaya bilir. İndi bu günləri çox geniş bir spektr Türkiyə siyasətinin Kemal Qılıcdaroğlunu dəstəkləyir və kampaniyanı çox mükəmməl apardılar. Ətrafında çox yaxşı bir komanda var. Ölkənin ən nüfuzlu siyasətçiləri Əkrəm İmamoğlu kimi, Mansur Yavaş kimi, Meral Akşener kimi çox nüfuzlu siyasətçilər onun komandasındadırlar. Yəni necə bu qüvvələrə belə yuxarıdan aşağı baxmaq olar? Hər iki qüvvə mümkün olan ən yaxşını eləyir. Və hakim kimdir? Türk xalqı. Türk xalqı son qərarı verəcək. Bəli, bu məqamda hökumətin daxilində müəyyən qrupların əsəbləri dözmür. Görünür ki, bu 21 il hakimiyyətdə olmaq, bəzilərinə də gəlinmiş ki, bu əbədi hakimiyyətdən söhbət gedir. Amma Türk millətinin belə bir fikri yoxdur ki, heç kimə əbədi hakimiyyət yaşatmayacaq.
Hətta məsələn nəzəri cəhətdən tutaq ki, məsələn indi Erdoğan seçilmiş olsa belə, bu da onun sonuncu seçkisi olacaq. Deməli, əbədi hakimiyyətdən söhbət gedmir və bu əsəbləri tarım çəkib hökumət komandasında bir sıra səhvlərə yol verilib. Əlbəttə ki, Əkrəm İmamoğluya qarşı edilən etikadan kənar hərəkətdir. Türkiyənin demokratiyasına, o cümlədən bu seçki kampaniyasına zərbə olan hərəkətdir. Yeri gəlmişkən, Azərbaycanda heç vaxt Türkiyədəki indiki seçkilərdəki kimi rəqabət olmayıb. Amma bizim o azacıq rəqabətli seçkilərdə bundan çox-çox pis olaylar olub. 2000-ci ilin, 2003-cü ilin seçki kampaniyalarında şəxsən mən özüm Azərbaycanın bir sıra bölgələrinə gedən zaman hökumətin bu Əkrəm İmamoğluya qarşı ediləndən qat-qat ağır təxribatlarına məruz qalmışam. Ona görə də, yəni bu seçki kampaniyası dövründə onu küçümsəmək istəmirəm, amma hər bir halda hesab eləmirəm ki, bu Türkiyədə bu rəqabəti qarşıdurma mərhələsinə keçirə biləcək. Çünki Daxili İşlər Naziri Süleyman Soylunun o açıqlaması ki, vardı ki, müxalifət siyasi darbə eləyə bilər, o mövqeydə Türkiyə toplumu tərəfindən qəbul edilmədi və Soylu geriyə addım atmalı oldu ki, məni düzgün başa düşməmişsiniz. Və nəhayət, mən nəyə görə hesab edirəm ki, ağır bir rəqabət olsa da, amma bu rəqabət qarşı durmaya keçməyəcək. Bir neçə səbəb var bununla bağlı. Birincisi, hər iki tərəf dediyim kimi siyasətdə təsadüf adamlar deyil, çox təcrübəli adamlardır. Və onlar dövlət məsuliyyəti ilə yanaşırlar bu işə və açıq-aşkar görünür ki, hər iki tərəf bundan imtina edir. Məsələn, Soylunun tərəfindən paralel olaraq səslərin sayılması mexanizmi təklif olunanda buna ən birinci kim etiraz elədi? Yüksək Seçim Kurulu. Və Türk toplumunu rahatlatmış oldu ki, Yüksək Seçim Kurulu, yəni bizim təbirimizcə Mərkəzi Seçki Komissiyası, o qədər müstəqil bir qurumdur ki, o yeşdilliklə Daxili İşlər Nazirinin seçkiyə hər hansı bir müdaxilə istəyinin qarşısını ala bilir. Türkiyə toplumu üçün bu çox böyük bir güvəncə idi və Yüksək Seçim Kuruluna bir etimad yaratdı. Həm də ona görə ki, bu kurulda bütün məntəqələrə qədər, bütün qurumların hamısında partiyaların hamısının təmsilçiliyi var. Buna görə də Türkiyədə açığı seçkilərin nəticələrinin saxtalaşdırılacağını mən gözləmirəm. Eyni zamanda həmin bax bu İmamoğluna qarşı edilən təxribat hamı tərəfindən pislənilir. Məral xanımın başqanı olduğu partiyanın qarşısında o atəş açılmışdı, İYİ Partiyanın qərargahına hamı tərəfindən pislənildi. Və o cümlədən, o Süleyman Soylu tərəfindən sivil darbə adlandırılması, müxalifətin qələbəsinin hətta AKP-nin özünün o öncülləri tərəfindən qəbul edilmədi. Deməli, həmin o qışqırdıcı, qarşıdurma yaradıcı açıqlamalar hətta iqtidar elitasından da dəstək almır. Bax, bunu mən müşahidə edirəm. Ona görə də mən ümid varam ki, açığı bu sərt rəqabət qarşıdurmaya çevrilməyəcək. İkincisi, liderlərin o xoş məramlığına və dövlət ağlına inanıram mən. Bilirsiniz, nə Erdoğan, nə Kılıçdaroğlu siyasətdə təsadüf adamlar deyirlər. Onlar dövlət maraqlarını riskə atmazlar. Və ona görə də mən inanıram ki, o müəyyən təhdidlər, iqtidar tərəfindən təhdid dili var hal-hazırda seçki kampaniyasında. Mən çox ümidliyəm ki, o təhdiddən o tərəfə keçməyəcək. Eyni zamanda Kemal Kılıçdaroğlu da kampaniyanı çox gözəl idarə eləyir və hər hansı bəhanə olmasın deyə 14 may axşamı tərəfdarlarına ümumiyyətlə küçələrə çıxmağı qadağan elədi. Çağırış elədi ki, çıxmayın küçələrə. Həmin gecə təxribat ola bilər. Yəni, bu həm də nəyin göstəricisidir? Seçki komissiyalarına etibarın göstəricisidir. Yəni, ana müxalifət arxayındır ki, seçki qutularına əl uzanmayacaq. Ona nəzarət eləmək mexanizmi var. Çünki bütün o 10 minlərlə seçki qutusunun hamısının başında paritet əsaslarla iqtidar müxalifət yanaşı dururlar. Və orada seçkini saxtalaşdırmaq mexanizmi yoxdur. Və nəhayət, Türkiyədə indi hal-hazırda çox ciddi şəkildə siyasi qütübləşmə var. Demək olar ki, toplum yardan bölünür. Mənim gözləntimə görə, hansı tərəf qalib gəlsə, uzaq başı 2-3%-lik maksimum səslə qalib gələcək. Demək olar ki, yəni toplum yardan 50-50-yə bölünüb. Və belə bir vəziyyətdə ki, hər iki tərəfin, həm iqtidarın, həm müxalifətin milyonlarla aktiv tərəfdarı var. Hansı ağılla belə bir ölkədə
qarşı durmaya getmək olar. Kim bunu eləyər? Mən buna bilmirəm ki, Türkiyə liderləri buna icazə verər. Çünki burada hansısa bir kiçik qüvvənin təcrid edilməsindən söhbət gedirmi ki? Məsələn, aydın məsələdir ki, müxalifətin belə bir imkanları yoxdur. Söhbət hərbi qarşı durmadan, belə deyək, müxalifətin qələbəsinin uğurlanmağından gedən zaman nəzərdə tutulur ki, hökumət bunu eləsin. Amma hökumət başa düşmürmü ki, müxalifətin nə boyda gücü var? Bütün böyük şəhərlərdə müxalifətin bir mənalı üstünlüyü var. Milyonlarla tərəfdarı var ölkə boyu. Və onu belə asan bir məsələ deyil ki, onu təcrid edəsən. Bu, Allah uzaq eləsin, Türkiyə kimi bir ölkədə vətəndaş müharibəsinə yol aça bilər. Kim bunu eləyər? Mən inanmıram ki, Türkiyə siyasətçiləri öz dövlətlərini az istəsinlər. Mən əminəm ki, Türkiyə siyasətçilərini, xüsusən də öndə gedənlərdən gedir söhbət, müxtəlif məsələlərdə tənqid eləmək olar, amma dövlət maraqları gələndə onlar dövlət maraqları naminə öz ambisiyalarını cilovlaya bilirlər. Ona görə də mənim şəxsən, daxili inamımı deyirəm, indi seçkilərə çox az vaxt qalıb. Mənim daxili inamım belədir ki, Türkiyədəki bu rəqabətli seçki Türk xalqının seçkisi ilə başa çatacaq. Qalibi arbitr olaraq, hakim olaraq Türk xalqı müəyyənləşdirəcək və o qalibi ki, Türk xalqı seçəcək, bütün Türk xalqı o cümlədən ona səs verməyənlər də qəbul edəcəklər. Nəticə seçki qutularında müəyyənləşəcək və bu baxımdan hesab edirəm ki, bu təxribatlar xoşa gəlməz olsa da, qınanılmalı olsa da, amma nəticə etibarilə ciddi bir qarşıdurmadan söhbət getməyəcək.